Abortlarla bağlı statistika açıqlandı və ən dəhşətli rəqəmlər məktəbli qızların son vaxtlar etdiyi abortların sayıdır. Yəni sizcə buna səbəb nədir ki, son vaxtlar məktəbli qızlar bu qədər abort edir? Bilirsiniz Cavid bəy, ilk öncə onu demək istəyirəm ki, bu rəqəm bizim üçün çox acınacaqlı bir rəqəmdir. Son bir il ərzində 37 min abort 2017-ci ildə qeydə alınıb. 1200 tələbə məktəbli, yəni abort elətdirib. Burada mən cəmiyyətin cəmiyyəti də, məktəbi də, hətta valideynləri də günahlandırıram. Çünki son dövrlər elə bir etinasızlıq yaranıb ki, valideynlərdə necə deyirlər, övladlarına qarşı, cəmiyyətdə uşaqlara qarşı. Bu haqda məktəblərdə xüsusi bir məktəb proqramı keçirilməlidir, dərslik keçirilməlidir. Mən keçən dəfə verilişdə də belə bir mövzu oldu Elçin müəllim verilişində, Space Tele kanalında, El Bizim, Sir Bizim verilişində. Bu rəqəm haqqı, bu mövzu, yəni mövzu ilə bağlı. Orada da mən qeyd elədim ki, yəni mən qızım Moskvada 2-ci sinifi qurtardı, gəldi bura. Yəni orada belə şeylər adi haldır da, yəni yoxlanış elədilər, hər il olunurdu da orada yoxlanış və 32 uşaqda məktəblidən 9-u artıq bakirəliyini itirmişdi. Yəni bu ciddi bir statistikadır. Onlar üçün elə belə adi görünsə də ancaq Azərbaycan üçün çox ciddi haldır. Yəni bu neçə yaşı vardı o vaxt? 2-ci sinifdə də 9-10 yaşları var da belə deyək. Yəni bu çox bizi narahat elədi və biz uşağı götürdük oradan. Gəldik artıq 3-cü sinifi Bakıda başladı davam eləməyə. Yəni belə, bu statistikanı necə deyərlər, ciddiyə almalı bir orqanlar, aidiyyatı orqanlar bunu ciddiyə almalıdır və bu haqda tədbirlər görülməlidir ciddi. Yəni bu getdikcə arta bilər. Bunun qarşısını da almalıdırlar, qarşısını dayandırmalıdırlar. Bu mövzuda çoxlu necə deyərlər, kütləvi proqramlar hazırlanmalıdır, televiziyalarda, hətta necə deyərlər, məktəblərdə də bu proqramlar hazırlanmalıdır ki, uşaqlar, qızlar bilməlidirlər. Necə deyək, indi bizim bəlamız bilirsiniz nədir, bir şey deyəcəm, bax, ayıbdır, yəni hansısa bir hadisə olur, qonşudan ayıbdır, qohumdan ayıbdır, eldən ayıbdır, belə bir şeylərlə gizlədirik. Amma gizlənməlidir, bu artıq bu bəladır, bunu abartmalıyıq, bunu ictimailəşdirməliyik ki, insanlar bu haqda düşünməlidirlər. Məncə, valideynlər burada daha çox, məktəb daha çox və telekanallar o boş-boş şov proqramlara yer ayırırlar. Ondansa bu mövzuya daha üstünlük verməlidirlər ki, bu ciddi alınmalıdır bu mövzu. Bəzən məktəblərdə baş verən bu cür hadisələrdə müəllimlər valideynləri, valideynlər isə müəllimləri kimdir? Sizcə konkret olaraq günahkar tərəf hansıdır? Məncə günahkar burada hər iki tərəfdir. Bir, necə deyirlər, bunlar mütənasibdirlər. Valideyn də cəmiyyətdə, müəllimlər də, məktəbdə. Yəni, bilirsiniz necə, gəlin belə götürək də. Buradan valideyn məktəbə uşağını ötürür, göndərir. Burada müəllimlərə, necə deyirlər, arxalanır da. Bunlar da elə bilirsiniz necədir indi müəllimlərin də problemləri. Gəlin saatımı deyim və pul xatirinə. Bizim dövrdə müəllimlər var idi ki, dərs öyrənməmək nə idi? Bizim bilsə necə, ciddi alırdılar, ciddi bizimlə məşğul olurdular. Gəlim saatımı keçirdim, vaxtımı keçirdim, necə deyərlər, iş saatim bitsin, çıxım gedim, o dərəcədə yox. Bizimlə maraqlanırdılar. Uşaq məktəbə gəlmirdi, zəng olunurdu evə. Uşağın hansısa bir problemi məktəbdə, sinifdə görünürdüsə, valideynlərə ciddi xəbərdarlıq olunurdu iclaslarda. Burada isə bilirsiniz necə, iclaslar artıq mən maraqlanıram, bizim də məsələn bacılarımın uşaqları məktəbdə oxuyurlar da, maraqlanıram, iclaslar çox gec olunur, valideynlərə uşaqlar haqqında müntəzəm olaraq necə deyərlər, xəbərdarlıq olunmur, hansısa problemlə yaşanır məktəbdə, hansısa bir mövzuda məsəl üçün xəbərdarlıq olunmur. Bu, görürəm ki, get-gedə bilirsiniz necə, hamı hər kəs etinasız yanaşır. Elə bil ki, dünyada, Azərbaycanda da bu problemlər vecsiz, vecə gəlmir. Yəni, boş verirlər.
məktəbli qızların bu qədər abort etdirilməsi və eyni zamanda son vaxtlar müəllimlərin, direktorların az yaşlı qızlara əxlaqsız təkliflər etməsi onu göstərirmi ki, əslində problemin kökü böyük faizlə məktəbdən başlayır? Bilirsiniz, mən sizə deyim də, yenə burada bir əsas problem elə məktəbdə necə başlanır. Bax, görürsünüz ki, direktorlar neçə dənə belə bir hadisənin şahidi olduqda, görürsünüz, bu Azərbaycanda elə bil ki, bu, necə deyim ya sizə, son zamanlar elə bil, belə bir şey deyim də sizə, elə bir tərbiyə ocağıdır. Məktəb nədir? Tərbiyə ocağıdır. Oradan uşaqlar gedir tərbiyə almağa, oradan gedir elm almağa, savad almağa, gedir burada... Siz də mənə bağışlayın, belə bir şərəfsizliklə rastlaşır ki, hansısa bir direktor ona bir belə bir necə deyirlər, təkliflər eləyir. Bu bizim bəlamızdır, cəmiyyətin bəlasıdır. Artıq biz bunu nə bilmək, elə bir boşluqlar buraxmışıq ki, indi elə bir ki, laf yayılır, bu getdikcə genişlənir. Bunun qarşısını alınmalıdır. Bax, telekanalları deyirəm, telekanallar boş-boş o şov proqramlar, siz də mənə bağışlayın. O lazımsız müğənnilər var ki, hansı ki biz belə necə deyim, disklərini yalvarırlar, əvvəl kimlərəsə satdırırlar, sonra gəlirlər, efirlərə çıxırlar pul xatirinə, saatı bilinir də, puldur da bunların. Pul verib efirlərə çıxıb özlərini təbliğ edir. Burada ictimaiyyətə nəyi təbliğ eləmək lazımdır? Şagirdlərə təbliğ eləmək lazımdır ki, bu yolların qarşısı alınsın, bu hal, necə deyirlər, bu baş verən hadisələrin, uşaqlara, qızlara qarşı bu cürlə hərəkətlərin, qızların pis yola düşməklərinin qarşısı alınsın. Bax, budur bizim bəlamız.